Bəli, bəzən insanlar olur ki, Allahın rəhmətindən uzaqlaşıb qəzəb dairəsinə daxil olurlar və artıq xəta qapıları qarşısında açılır, xətanı düzdən ayıra bilmir. Bu Allahın cəzasıdır insana. Bu normal hal deyil. Səhvdən çıxır, səhvə düşür, səhvdən çıxır, səhvə düşür. Bu nəyinsə cəzasıdır. Nəyinsə cəzasıdır. Yoxsa mümkün deyil. Adam dalbadal səhv eləyir və elə bil səhv qapıları açılır. Sanki bunu səhvə yönəldirlər. Deməli, Allah nəzərini çəkib. Bu çox təhlükəli haldır. Bu pis bir haldır. Bəzi əməllər var ki, onun nəticəsidir. Bir Allah vəlisini tənha qoymaq, Allah vəlisinə xəyanət, Allahın övliyalarına. Onda nə olur? Allah deyir ki, getdin. Xoş getdin. Səni bir xəttə salır ki, başdan ayağa